tip xəbərləri qaçırtmamaq üçün kanalımıza abunə olun. 23 iyun 2026 Azərbaycan regionları üzrə hava proqnozu salam. Hörmətli izləyicilər, kanalımıza xoş gəlmisiniz. Bu buraxılışda 23 iyun 2026-cı il tarixində Azərbaycanın paytaxtı Bakı şəhəri və ölkənin bütün əsas regionları üzrə gözlənilən hava şəraiti haqqında ətraflı məlumat təqdim edəcəyik. Əvvəlcə paytaxt Bakı və Abşeron yarımadasında gözlənilən hava şəraitindən danışaq. Gün ərzində hava əsasən günəşli keçəcək. Bəzi ərazilərdə dəyişkən buludluluq müşahidə olunsa da, yağıntı ehtimalı aşağı qiymətləndirilir. Şimal-qərb küləyinin arabir güclənəcəyi gözlənilir. Havanın maksimal temperaturu gündüz saatlarında 30-34 dərəcə isti, gecə saatlarında isə 21-25 dərəcə isti təşkil edəcək. Aran rayonlarında, o cümlədən Bərdə, Ağacabədi, Tərtər, Yevlax, Mingəçevir, Kürdəmir, Zərdab və ətraf ərazilərdə hava əsasən yağmursuz keçəcək. Gün ərzində günəş şüalarının təsiri ilə isti hava şəraiti üstünlük təşkil edəcək. Temperaturun gündüz saatlarında 33-37 dərəcə, bəzi yerlərdə isə 38 dərəcəyədək yüksələcəyi gözlənilir. Gecə saatlarında temperatur 20-25 dərəcə arasında dəyişəcək. Hər bölgələrində, o cümlədən Gəncə, Şəmkir, Tovuz, Qazax, Göygöl, Daşkəsən və Samux rayonlarında hava şəraiti əsasən sabit olacaq. Günün ikinci yarısında bəzi daha təyi ərazilərdə qısa müddətli buludlanma müşahidə edilə bilər. Temperatur gündüz saatlarında 30-35 dərəcə isti, gecə isə 18-23 dərəcə isti təşkil edəcək. Şimal bölgələrində, xüsusilə Quba, Qusar, Xaçmaz, Şabran və Siyəzən rayonlarında hava əsasən günəşli keçəcək. Dağlıq ərazilərdə səhər və axşam saatlarında zəif duman müşahidə oluna bilər. Temperatur aran hissələrdə 28-33 dərəcə, yüksək dağlıq ərazilərdə isə 18-24 dərəcə isti olacaq. Cənub bölgəsində, yəni Lənkəran, Astara, Lirik, Masallı, Yardımlı və Cəlilabad rayonlarında dəyişkən buludlu hava şəraiti gözlənilir. Bəzi dağlıq ərazilərdə qısa müddətli yağış ehtimalı mövcuddur. Lakin əksər yaşayış məntəqələrində gün ərzində hava əsasən yağmursuz keçəcək. Temperatur gündüz saatlarında 27-32 dərəcə, gecə isə 20-24 dərəcə isti olacaq. Şəki-Zaqatala bölgəsində, o cümlədən Şəki, Qax, Zaqatala, Balakən və Oğuz rayonlarında hava əsasən mülayim və əlverişli olacaq. Günün ikinci yarısında bəzi dağlıq ərazilərdə qısa müddətli yağış və şimşək ehtimalı istisna edilmir. Temperaturun gündüz 29-34 dərəcə, gecə isə 17-22 dərəcə arasında dəyişəcəyi gözlənilir. Qarabağa və Şərqi Zəngəzur iqtisadi rayonlarında, o cümlədən Şuşa, Xankəndi, Xocalı, Ağdam, Füzuli, Cəbrayıl, Zəngilan, Qubadlı, Laçın və Kəlbəcər istiqamətlərində hava şəraiti əsasən sabit olacaq. Dağlıq ərazilərdə arabir buludluluğun artacağı, bəzi yerlərdə qısa müddətli yağış ehtimalının olduğu bildirilir. Temperatur daha təyi rayonlarda 28-33 dərəcə, yüksək dağlıq ərazilərdə isə 15-22 dərəcə isti təşkil edəcək. Naxçıvan Muxtar Respublikasında hava əsasən günəşli və quraq keçəcək. Gün ərzində isti hava şəraiti davam edəcək. Temperaturun gündüz saatlarında 34-39 dərəcə, bəzi ərazilərdə isə 40 dərəcəyə yaxınlaşacağı gözlənilir. Gecə saatlarında temperatur 20-25 dərəcə isti olacaq. Hörmətli izləyicilər, ümumilikdə 23 iyun tarixində ölkə ərazisində hava şəraitinin əksər rayonlarda əlverişli keçəcəyi gözlənilir. Açıq havada istirahət etməyi planlaşdıran vətəndaşlara günün isti saatlarında günəş şüalarından qorunmaq, bol may qəbul etmək və uzun müddət birbaşa günəş altında qalmamaq tövsiyə olunur. Videonu bəyəndinizsə, kanala abunə olmağı və yeni hava proqnozlarını izləmək üçün bildirişləri aktiv etməyi unutmayın. Növbəti buraxılışlarda görüşənədək sağ olun,